Don. Don siqarım. Bağışlayın. Təəssüflər olsun ki, xəbərlər yaxşı deyil. O it oğlu yenə də bizi qabaqladı. Onun adamları bizi artıq gözləyirdi. Planınız nədir, boss? Mən ona elə bir təklif edəcəm ki, mənə yox deyə bilməyəcək. Yaxşı qəlyanlarda verirlər. Gəldi. Hazırsan? Niyə yandınız? Buyurun, əyləşin. Burada düşmən yoxdur. Bunlar hamısı mənim dostlarımdır. İstəyərdim ki, bunlar sizin də dostlarınız olsun. Bravissimo, Galiano, bravissimo. Don, baxın gör necədir. Gördüm. Dediyim kimi, burada qıraq adam yoxdur. Dostumuz rəis. Haran növ rəis idi ki? Heç oran. Avaran biridir. Sadəcə adı rəisdir. Kalyano Nikotino. Soxulcan Nikotino. Vsə, sakit. Bəs o kimdir? Sən kimsən? Dayan. Əlindəkin ver mənə. İstərdim aramızda olanları unudaq. Atalar demişkən hər şeyi yeni səhifədən başlayaq. Bu sotqanı da ona görə yırmışam ki, biləsən. Vay, payın qodun nəsədir? Mənim sənə daha iddiam yoxdur və sənin ərazilərdə. Don Sigaro, yenə nə tələdi vurmuşsuz? Tələ? Tələ zəl yoxdur. Bu axır əvvəl olmalıydı. Amma biz gərək bir-birimizi yaxşı tanıyaq. Tez-tez görüşək. Oturaq bir yerdə. Elə beləcə, İngilvari.
Məncə mənim şərtim çox sadədir. Hə? Nə deyirsən? Mən sizin şərtinizi qəbul edirəm. Sənə nə qədər demişəm? Düşmənləri yanda artist eləməm. Nəyini Mebos? Mənə soxucan dedi, ləzzət eləmədi. Dedi də, onsuz da hamı deyir. Əla, təbrik edirəm. Saat mexanizmli kamikadze bombası artıq işə düşdü. İnanmıram, o bunlara tab gətirə bilsin. Don, siz dahisiz. İcazə verin, əlinizdən bir maç edin. Sizə istiqraz da dostluq göndərmişəm. Vaxtınız olanda baxarız. Instagram soxulcam. C'è la luna e mezzo mare, mamma mia, me mare da te. Figlia mia, cutta dure, mamma mia, te pensa tu. Si tu rulla gangare, e dove vai, e dove ne, sembra un sasi e c'è manetene. Se ti piace i maccheroni, mi piace spaghetti bu. La la la, la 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 la. La la la, la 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 la. La la la, la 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 la. La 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 la. Yuhuhu, paisano.